Az kalırdaki Fahas'la Öcalar tarafından ziyaret olma. Üstelik de kavram olma meselesi. Çok pis vaziyetteyiz. Ve ona göre ülkemizi değerlendirmeliyiz. Ve hükümete, devlete sahip olan için faaliyet gösteren insanlar, müdahale eleme, jurnalist için, taş tutu. Halk için için biz destek vermeliyiz. Özünüzü təqdim edin, siz kimsiniz ki bizə müdafiə edin? Çıx sola. Çıx sola deyirəm sənə. Mən hər kimsən də çıx sola deyirəm. Bizə müdaxilə olunur. Mən müdaxilə edin, çıx sola. Çıx sola deyirəm. Kimsən sən ki, 8-in oğlunu oğlum bura? Nə demirsən? Kimsən? Hacı, mən kimsən? Buyurun, baxın. Baxın, baxın, sağır, sağır. Sağır. Açık aklını bak indir. Ben 102'ye yıkacağım diyeceğim, jurnaliste müdahil olunur. 102'yi yıkıp değilim. Bir dakika. Saat 12'da bed olur. Ben sizden soruşuram. Saat 12'da bed olur. Saat 12'da bed olur. Yoksa yok. Olur, 12'da bed olur. O sizde olabilir. O sizin temelatınızda ne? Hoş bir şey. İnsanları mecbur edip gelmeyin bu arada. Saat 12'da. Sahtekarra. Sahtekarsan. O sahte senin. Sen sahtekarsan. Güzellim adam. Biz sizin hüquqlarınızı korumak için mübariz aparırız. Al telefonu al. Telefonu al. Buran telefonu al. Biz sizin hüquqlarınızı korumak için mübariz aparırız. Hansı idarəsən? Hansı idarəsən? Onlar deyəni eşitməyin. Biz sizin hüquqlarınızı korumak için mübariz aparırız. Bizim məqsədimiz sizin hüquqlarınızı müdafiə eləməkdir. Sizi yazıq eləyiblər bunlar. 20 ildir belə eləyiblər bunlar. 20 ildir. 10 kimi gəlib başını aşağı salıb. İnsanları belə eləmək olmaz. Hamımız dostumuz. Tanıyıram hamımızı. Amma istəmirəm. Biz sizi başa düşürük hamınızı. Narahat olmayın. Süpürgəsi yazıb evə getməlidir. Bax, bütün idarələri yazıq eliblər. Hamısı dost, qardaş, düz göz eləyirlər bizlə. Bəli, bəli. Ayıb olsun. Əsəbə. Onlar deyəni eləməyin. Öz bildiyinizi eləyin. Siz azadsız, siz kölə deyilsiniz. Darıxma. Şuna o kamerə, sən qarın. Onu göndərə qarın. Şuna o kamerə. Dayı, siz harada işləyirsiniz dayı? Siz harada işləyirsiniz? Kampozda işləyirsiniz? Və iş vaxtıdır, nə gəzirsiniz burada? Zorla gətirdim. Kampoz üstünə gəlir orada gözümə. Yəni işiniz indi işdə olmalısınız. Yürü, taş çıxmaq. Abid vaxtı deyil, hələ 12-dir.
Abet birdədir. Şimdi olmazsın, git git. Git şimdi olmazsın. Allah köməniz olsun. Gelin. Allah köməniz olsun. Allah sizden razı olsun. Elə yalancılara inanmayın, heç var. Allah sizden razı olsun. Gelin, yazıq eliklə sizi. Git. Get, get, get. İmumi maaşı deyirəm, maaşı deyirəm. Ay bacım, anam. Get. Get, Allah köməniz olsun. Nənəm yenə buradadır. Yenə mən səndən görüşdüm, ay nənə. Sağ ol. 15 ildə yaqın çox hörmət edirəm. Allah sizden razı olsun. Əleyküm salam. Yox, əsli, kəmir. Kəmir, kəmir, narahat ol. Məcbur deyil, anam, narahat ol. Ay, bir görə, bir görə. Baş gələm. Bər, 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 bər. Allah köməniz olsun. Onlar da insan. Uşaqlarınızın gələcəyi. Özünüzü düşünmüsünüz, övladlarınızın gələcəyini düşünün. Saxtakarlıqla bütün həyatınızı, uşaqlarının həyatını dəyişir. Sən də daxil olmaqla böyülər, uşaqlar gələcəyini fikirləşmir gələcək. Çünki sen için saxtakarlıqla səhər o uşağın həyatını küçə edirsin. Bu da Aydın Mirzazadə ilə Yapın sədrinin düşdüyü maşın. Gələn neyini yib? Elçin, Çaran kimi yenə başlayacaq, ay bir problem var, ay o problem var, dedi. Daha sonra. Biz sizin yurtlarınızı doğramak için biz sizin için gelmişiz. Siz de bizim için de gelmişiz. Hadi kızım, hadi kızım.